Ermənistanın işğal dövründə Füzuli və Zəngilan rayonlarında basdırdığı təqribən 92 min tank və piyada əleyhinə minallara dair xəritələri Azərbaycanın əldə etməsi Prezident İlham Əliyevin diplomatik uğurudur. 44 günlük vətən müharibəsində Azərbaycan silahlı qüvvələrinin gücü, ali baş komandanın iradəsi və liderlik keyfiyyətləri ilə qələbəni necə qazandısa, məsələ diplomatik fazaya keçdikdən sonra da uğurlu addımlar davam edir. Humanitar addım olaraq Azərbaycan tərəfi məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilən cəza müddəti əti bitmiş 15 nəfər erməni əsilli şəxsləri Ermənistana təhvil verib. Hərbi ekspertlər mina xəritələrinin əldə olunmasını diplomatiya ilə yanaşı hərbi baxımdan da əhəmiyyətli hesab edirlər. Münaqışanın başa çatmasının 6 ay keçməsinə baxmayaraq biz uzun müddət bu xəritələrin Ermənistan tərəfindən verilməməsi, hərdən isə bu xəritələrin olmamasına dair iddialarla zaman-zaman rastlaşırdıq. Lakin Ermənistanda baş tutan səs-kilərdən qabaq Azərbaycan tərəfi ilk partiyada 97 min ədəd minanın basdırıldığını özündə əks etdirən Ağdam rayonunun minalanmış sahələrinə aid xəritələri əldə edə bildi. İlk növbədə risklərin azaldılmasına, itkilərin azaldılmasına, həm də belə deyək, o geniş böyük qaydış proqramının daha optimal müddətdə həyata keçirilməsinə müsbət şərait yaradır. İstənilən halda bu həm diplomatik, həm hərbi sahədə bir uğurdur. Cəbrayıl rayonunun ən azından və Tərtər rayonu istiqamətində Ağdamın sağ, belə deyək, sağında yerləşən mövqelərin xəritələrinə əldə edəcəyimizə ümidlərimiz böyükdür. O su qovşan və onun bilirsiniz bu ərazilərdə də kifayət qədər minalar mövcuddur. Cəbrayıl və Tərtər də ehtimal edirəm ki 10-15 gün ərzində ən çoxu. O ərazilərdən də xəritələri əldə edəcək. Ağdamdan sonra daha çox Füzuli və Zəngilanın minalanmış ərazilərsırasında olmasını hərbi ekspertlər bir sıra amillərlə izah edir. Ermənistan tərəfi birinci əshalonun önündə həm sayı baxımından, həm sıxlıq baxımından, həm də minalanmış sahələrin əshalonlaşdırılmasına həyata keçirib. Bəzi yerlərdə mütəxəssislər 6-ya qədər minalanmış ə mövqelərinin olduğunu deyirlər. Yəni minalanmış sahə var, ondan 6 dənədir. Erməni səngərinin önündə. Burada olan minaları gəlin vuraq sayına hesablan və həqiqətən 90 90.092 min bu yalnız minaların sayıdır. Bəsəmin ərazilərdə partlanmamış sursatlar var. Həmin ərazilərdə qeydiyyata alınmamış minalar ola bilər. Həmin ərazilərə təkrar minalanma ola bilər ki, düşmən geri çəkilərkən bir də minalayıb öndə və yaqda arxa da fərq eləmir xəritələrə düşməyən minalar ola bilər. Düşünürəm ki, mütəxəssislər bunu e, nəzərə alırlar və öz fəaliyyətlərində xəritəni e, belə deyək ki, e, konstitusiya kimi qəbul etmirlər ki, Erməni bir xəritə veribsə, bu artıq bitdi, hər şey gözəl, hər şeyi bilirik və s. Bunların yeri e, təkrarlanan yoxlanılır. Xəritələr uyğun gəlirmi? 90-cı illərdə tutaq ki, bir xəritə tərtib edilib Erməni, e, GPS yox, e, onu tərtib edən Veneziya şanssa bir könüllü saqqallı və yaxud da başı çıxırmır, çıxmırmır bu kimi 90-cı ilə kim buna zəmanət verir ki, onu tərtib edilən adekvat bir insan idi və o xəritədə dəqiq mina yerini göstərir? Kimsə buna zəmanət verməz. Amma bu sektorları ən azından minalanmış ərazilərin başlanğıcını qutaracağını ilk növbədə bu xəritə ilə əldə edirlər. Sonra mütəxəssislər girirlər, göstərilən ərazilərdə minaları yoxlayırlar. Mina yerindədirsə, bəli bu xəritə düzgündür. Bir neçə səylə uyğun gəldikdən sonra belə deyək ki, etibarlılıq səviyyəsi bir qədər artır. İstəmlə halda ehtiyatı qorumaq lazımdır. Mina xərtələrinin əldə edilməsi on minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını təhlükədən xilas edəcək və işğaldan azad edilən ərazilərimizdə prezident İlham Əliyev tərəfindən əsası qoyulan tikinti və yenidən qurma layihələrini, həmçinin məcburi köçkünlərin qaydaşı prosesini sürətləndirəcək.